sənədi kimi, da sakini kimi, bata-bata yaxşı tanıyan bir alim kimi. O, bu kermasarı haqqında nə deyirlər? Buna Fəhradiyev deyirlər. Yəqin çatlı da ona görə. Mən Fəhradiyevin qışmalarından gördülər, təqribən 80-ci illərdən sonra uydurlar. Bunun əslində adı Ağ Kermasarıdır. Amma tarixən adın Məlik Tənci Kermasarasıdır. İndi bilmirəm, bu ərəbdir ya hansısa, amma mən bilənim bu yerə qədim Tuş xalqlarından biridir, qazdırıb bu Kermasaranı. Burada bax görürsünüz, oturacaq yerləri var. Amma sonradan dedilər ki, Təhra deyildi, Fəhradın burada nə işi var ki? Yox, sığınacaq çoxdur. Burada sığınacaq, en azından bir... Bax, dörd otaqdır. Özdə, yəni qışda burada, bunun aşağısında bir daş var, uzun daşdır, düşüb o dəriyə. Bilirsiniz, bunlar elə bir yol, o nişancaqlarıdır. Ki gəlib buradan keçirlər, o daşa görə tapırlar. Çünki qışda qar çox olanda, o daşa görə hesablayırlar ki, yer yol hardandır. Buradan da, məsələn, ərəblər o vaxtı buradan gəlib keçirlər də, ərəblər gəlib keçirlər. Bu, burası kermasaradır, bunun ayrı bir yolu bir şey yoxdur. Oldu, sağ olun.